qazla işləyən maşınlar var, onlarla bağlı bir sujetimiz var. Aqil əməkdaşımız bunu araşdırıb ki, belə maşınların ümumiyyətlə təhlükəsi varmı? Bəzilər deyir ki, bu qazla işləyən maşınlar ki var, onların partlama təhlükəsi var. Düzdür, ustalar deyir ki, belə bir təhlükə yoxdur, qorxusu yoxdur, amma sürücülər də etibar eləmirlər. Baxaq, sujetimiz var. Avtomobilinizə maye qaz quraşdırarsınız? Əslində belə bir fikrim olub əvvəllər, ancaq sonradan istəməmişəm. Səbəb? Səbəb deyiblər, motora ziyandır ona görə. Sürücülər maye qazla işləyən avtomobilləri almaqda tərəddüd edirlər. Buna səbəb bu avtomobillərin təhlükəsizliyi ilə əlaqədardır. Quraşdırıram ekonomluğa görə həm. Düz təhlükə olmaqla təhlükəlidir, yəni partlayış ola bilər. O vaxt əldə quraşdırmalar idi, yəni əllə quraşdırırdılar, yəni zaslonkadan şlanqla ötürürdülər, bilmirlər qaz nə az gedir, çox gedir, amma indi deyil, injektorlar vasitəsilə mühərikə daxil olur, yəni yanma baş verir. Təhlükə ondaydı, bəli, indi təhlükə yoxdur. Qaza baş verirsə də, verməsə də yenə təhlükəlidir. Maşının motorunun benzin dağıdır bu saat, 92-72-dir, qaz necə olacaq? Yəni, bunlarda heç benzin olmur. Biri var benzinlə, biri var qazla. Yəni, motorlar hamısı eynidir. Yəni, azıca bir dənə farsunka dəyişirlər olub orada. Yəni, başqa bir şey yoxdur. Yəni, təhlükəli söhbət olsaydı, yəni, yəqin ki, zavod bıraxmazdı. İstifadə olunan avadanlıq hansı avadanlıqdır, keyfiyyətlidirmi, o standartlara cavab verirmi, quraşdırılan zaman normativ tələblərə riayət olunurmu və dövrü texniki xidmətin vaxtında aparılması, reqlament üzrə burada avadanlığın müxtəlif elementlərinin dəyişdirilməsi var, xüsusən də qaz balonlarının dəyişdirilməsi dövrü var. Əgər həmin dövrə, reqlamentə riayət olunsa, təhlükəsizliyi də təmin olunacaq. Çox təəssüflər olsun ki, ortada da bəzi işbazlar ucuz avadanlıqlar vasitəsilə ucuz cihazları gətirirlər, reklam edirlər. Məsəl üçün, hal-hazırda deyək ki, bir 2000 manat civarında peşəkar şirkətlər tərəfindən qaz avadanlığı quraşdırırsa, adam gətirir, məsəl üçün, Çinin ən pis modellərini tökür ölkəyə və 500-600 manata, hətta kreditlə bir il müddətinə verir. Məsələn, adam onu araşdırır ki, bu bir il problem yaratmayacaq, amma bir ildən sonra problem yaranır. Bir ara həqiqətən xarici bahalı maşınlarda, yəni bu maye qaz quraşdırırdılar. Amma sonradan bunun qarşısını aldılar. Yəni, səbəb nə idi? Səbəb bizim dövlət yol polisi, yəni sənəddə şəratnamələrə bir dəqiqə pesat vurmalıdır, yəni icazə. Yəni icazə vermədiyinə görə hələ ki, yəni quraşdırmalar dayandırılıb. Məsələn, adam var, gedir ehtiyat təkərini çıxardır ki, bagajdan. Mən bura qaz avadanlığı qoyuram. Bəs ehtiyat təkər harada olacaq? Bax, o məsələlər çıxır ortalığa. Ona görə, yəni bu məsələdə incə məqamlar var. Heç kim fikirləşməsin ki, yol polisi elə kepindən deyir ki, olmaz. Benzin və dizeldən fərqli olaraq qaz yanacağı daha təhlükəli ola bilər və suallar da o zaman ortaya çıxır ki, bəs qəza baş verərsə nə olacaq və s. Və bu sualların yeganə bir cavabı ondan ibarətdir ki, avtomobil və onun avadanlığı uyğun olmalıdır, normativlərə cavab verməlidir, müasir standartlara cavab verməlidir və quraşdırılma, eyni zamanda da reqlament üzrə xidmət vaxtı-vaxtında aparılmalıdır. Əvvəllər qazla işləyən avtomobillərdə bir təhlükə var idi. Ustalar deyir ki, daha həmin təhlükə yoxdur, çünki artıq texnologiya dəyişdi, quraşdırma formaları dəyişib deyə elə bir təhlükə yoxdur, amma bir də məhsul keyfiyyətdə olmalıdır. Onsuz da qazla işləyən oldu, olmadı. İndi çox rast gəlir ki, duran yerdə avtomobillər anidən alışır. Bəli. Təəssüf ki, belə hallar baş verir. Ona görə də o yanğın söndürmə balonlarının avtomobillərdə olması məncə çox vacib məsələdir. Bunu sadəcə texniki baxış üçün kimdənsə əl borcu götürüb bir neçə gün avtomobildə saxlamaq yox, elə daim üzərinizdə gəzdirməyiniz daha məqsədə uyğundur. Əlbəttə.